علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا Bu alemin hakimi Allah ki ilmi mütləqdir, kudreti mütləqdir hayatı dirilici tarmiyandır o padişahlıq edir bu aleme bu alemin padişahı Allah'dır Kur'an üzüldü Kulillahümme malikel mulk تؤتي الملك من تشاء وتنزع الملك ممن تشاء وتعز من تشاء وتذل من تشاء بيدك الخير إنك على كل شيء قدير إذا مستحب دعاء يوم لا قسم نمازنا صلى يده دعاء يوم قسم الله أدم سلطنة ملك verer عزتنا artırar دعاء يعني أي شاهların شاهı herkes alemde şahlığa çatıp sen birimsen Xəbəri yoxdur, nadan özü başa düşəcək. Sən bilirsən, sənin əlində. Onun əlindədir. Hər nə haqqın əlindədir. Zalikə təqdirul əzizil əlim. Aləmdən nə görəysən, hamısının nəqşəsini çəkən Allah. Hamısı yazan, təqdir eləyən, əndazı tutan, ədvıran Allahdır. Hər nə aləmdə.